Hər kəsə salam. Bu gün sizinlə özbək pilovunun ənd adlı üsulunu paylaşıram. Bir dəfə belə olsun bu pilovdadmamısınızsa mütləq sınayın. Öncə soğanları yarım halqa şəklində doğrayıram. Daha sonra kökü orta qalınlıqda uzun sov hissələrə bölürəm. Tavaya bolca yağ əlavə edib, ilk öncə soğanları 2 dəqiqə qovururam. Üzərinə quşbaşı doğradığı ətləri əlavə edirəm. Zövqə görə tuz, sarı, kök, qırmızı toz şirin bibər əlavə edib 5 dəqiqə qovururam. Üzərinə 1 stəkan istəsu əlavə edib qapağını örtüb ətlər yumşalana dək bişirirəm. Suyu çəkildikdən izərinə doğradığım kökü əlavə edib 5 dəqiqə qovururam. 2 stəkan yumru və ya uzun düyünün nişastası axıb şəffaf suyu qalanda küyüb süzürəm. Qazana əlavə edib qarışdırmıram. Düyni tərəvəzlərin hər tərəfinə örtəcək qədər yayıram. Üzərinə 2 stəkan yarım stəsu əlavə edib, qapağını örtüb, qazda suyu çəkəndə bişirirəm. Qeyd etdim ki, qarışdırmaq olmaz. Suyu çəkilən pilovu altdan yuxarı qarışdırıram. Pilovun orta hissəsində oyuğaçıb bir ədəd üst qabığını soyub yuduğum sarımsağı yerləşdirirəm. qapağını büküb 25 dəqiqə tam qızda deməyə qoyuram. Pilov hazırdır. Mmm, qoxusu bütün ev bürüdü. <laughs> Pilovu servis edirəm. Daha da çox reseptlər görmək istəyirsinizsə, videomu like edib kanalıma dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hər birinizin uş olsun.